Ayın 14'ünde, Oktyabr'ın 14'ünde Astana Summit'inde Putin 11-12 arası gece özü vurub İlham Əliyevi yanındakılara vurdurubdu. İlham Əliyevin qol qabrığasını sındırıblar, İlham Əliyevin leşini sürüyüblər oradan. Və İlham Əliyev ayın 14-dən bir dəfə də kameralar qarşısına çıxmayıbdı. Və döyülmə səbəbi niyə görə qərbə gedib ayın 15-ni öz başına iş görmüsən və mən deyirəm müharibə başlamalıdır, niyə götümü borcadırsan? Sən məni saymırsan mı? Və it balası kimi döyüb İlham Əliyevi. İlham Əliyev ayın 14-dən heç bir zaman bu günə kimi xalqın qarşısına, yəni kameralar qarşısına, xalqın qarşısına çıxmır, kameralar qarşısına çıxmayıbdı. Bu gün də Təhlükəsizlik Şurasını toplayıbdı savaş qərarı verməyə. Çox güman ki, də artıq savaş qərarı verilib. Bu bir.